as you need in a democracy, you need opposition, you need also criticism. Demokratiyada müxalifətə ehtiyac olduğu kimi tənqidə də ehtiyac var. Tənqidə xoş gəldin deməyi bacarmaq lazımdır. Not only to live with criticism, but to welcome criticism. Bu sözləri Avropa Şurası Parlament Assambleyasının prezidenti Ambassador Bakıda keçirilən mətbuat konfransında dilə gətirib. Həbsdəki jurnalist Hilal Məmmədovla görüşdən birbaşa konfrans zalına gələn AŞPA prezidenti öz səfər təəssüratlarını jurnalistlərlə paylaşıb. Xanım Brasör 3 günlük səfər boyunca prezident İlham Əliyevlə, parlament sədri və üzvləri ilə, ədliyyə naziri və baş prokurorla, Azərbaycanın AŞPA-dakı nümayəndə heyəti və vətəndaş cəmiyyəti təmsilçiləri ilə görüşüb. In order to have a discussion because they are really prominent human rights defenders. Onun ötən səfərindən fərqli bir özəlliyi də odur ki, AŞPA prezidenti bu dəfə siyasi məhbuslarla da söhbətləşə bilib. Təbii ki, hamısı ilə yox. Real hərəkatın sədri İlqar Məmmədovla, Müsavat başqanının müavini Tofiq Yaqublu ilə və Tolışı Sədo qəzetinin baş redaktoru Hilal Məmmədovla. Xanım Brasör Bakı səfərinin nəticələrindən danışarkən də söhbətə elə Hilal Məmmədovun bir sözü ilə başlayıb. And there I want to quote Mr. Hilal Məmmədov, whom I've just Həbsdə olan Hilal Məmmədovla görüşdüm. Dedi ki, tənqid güzgü kimidir və bizlərdən hər birimiz həmin güzgüyə baxmaq iqtidarında olmalıyıq. Bu, bizə düzgün istiqamətdə hərəkət edib etmədiyimizi göstərəcək. To look into the mirror. Ambrasör vurğulayıb ki, Avropa Şurası hər hansı ölkəni yalnız tənqid xətrinə tənqid etmir, problemlərin həll olması üçün edir. AŞPA prezidenti bu baxımdan Azərbaycanın da istisna olmadığını və Avropa Şurasına bütün üzv ölkələr kimi Azərbaycanın da üzərinə götürdüyü öhdəliklərə əməl etməsi gərəkdiyini ayrıca diqqətə yetirib. Bunlar demokratiya, hüququn aliliyi və insan haqlarıdır. Amma təəssüflə bildirib ki, Azərbaycan tənqidə o qədər də açıq deyil. And I also came here for the dialogue. Mən bura dialoq üçün gəlmişəm. Dialoqun keçirilməsi üçün əvvəlcə iradə olmalıdır, daha sonra digərlərinin fikrini dinləməyə hazır olmalı, başqalarını hörmət etməli, başqalarını anlamağa çalışmalısınız. Dialoq üçün ən önəmlisi inam və etimaddır. Təəssüflər ki, bu ölkədə inam və etimadın az olduğunu, bəlkə də heç olmadığını görürəm. Bunun üçün vaxt və səbir lazımdır. Məndə səbir yoxdur, ancaq heç bir ümid qalmadığını bilsəydim, bura səfər etməzdim.